Qış turizm mövsümü başlayıb. Maddi cəhətdən imkanınız çatır mı qış turizmində istirahət etməyə? Bəli, razıyam. Çox münasibdir qiymətlərdə. Özüm də yəni iştirak edirəm qış turizmində. Həm münasibdir qiymətlər, razıyam. Baxır məsələn sən turizmə axıdır. Sən turistlərin getdiyi yerlərə bahadır, belə yerlər var ucuzdur. Aha. Ucuz yerlərə indi çox insanın gücü çatır, amma biraz baha olanda heç kimin gücü çatmır da. Ona görə məsələn endirimlər olsa lap yaxşı olar. Xüsusən də tələbələrə. Bəli. Valla, hələ heç tətilə çıxmamışıq ki, qiymətlərin azalır. Tətilə çıxmamışıq. Yəni bu haqda xəbəriniz yoxdur? Yox, yoxdur. Xeyr. Səbəb? Səbəb çünki çox bahadır. Hə, qiymətlərinə görə. Ən son harada istirahat edəmişsiniz? Şahdağda. Şahdağda getdiniz. Yəni qiymətlər bir növ, yəni münasib olmadı siz. Yox. Qiymətlərlə o, belə dəqiq bilmirəm. Hələ ki, ona bir son. Belə ən son harada olmuşsunuz istirahatdə? Ən son Şahdağda. Oradakı yəni qiymətlər siz bir növ qane edə bildiniz? Keçən qış getmişdim, bəli, belə deyək, qane etdi. Həm edir, həm etmir. Qiymətləri fərqli yerlər var. Yəni, bəli, bəli, hər yerin öz qiyməti var. Ümumən nə düşünürsən? Yeni il qabağı biraz baha olur. Aha. Bayram qabağı da. Aha. Amma belə adi vaxta yaxşıdır. Normaldır, qiymət qaldırmırlar. Amma onsa, bayram qabağı qiymət qaldırır. Hər onsa öz büdcəsinə uyğun şey deyir də. Ona görə belə normaldır, amma yeni il qabağı biraz qalxır. Bayram qabağı qalxması yaxşı olar. Bir də oradakı rahatlıq, oradakı vəziyyət necə? Sizi qane edir mi? Vəziyyət yaxşıdır. Yaxşıdır, axı. Yəni, əslində qiymətlər deyəndə bir şeyin keyfiyyəti artanda qiyməti də artır da, belə deyək də. Yəni, mən razı bəzi şeylər var ki, düzdür, biraz qiymətləri artıq olur, amma yəni, mən öz adımdan deyirəm ki, bəzi şeylərə görə razıyım. Razı. Yəni, imkanım çatdığı dərəcədə razıyım. Bəs keyfiyyət baxımından nə deyərsiniz? Keyfiyyət baxımından da ki, yəni qiymət artırsa, yəni məncə keyfiyyət də artır. Yəni keyfiyyəti zəif olan bir şeyin heç vaxt qiyməti məncə çox qoymazlar. Yaxşıdır, hər şey gözəldir, əyaladır. Hər insan ən azından müraciət edə bilər, gedə bilər. İstirahətin də gözəlliyinə hazırlaşa bilər. Bir də. Keyfiyyət baxımından nə deyərdiniz? Razı keyfiyyət yaxşıdır. Hər insanın maddi cəhətinə görə də belə baxır. Yəni biraz aşağı təbəqələr, yəni maddi cəhətin əgər zəifdirsə, o yeri seçə bilməlisən. Bir bazda pula düzəliş eləməlisən, getməlisən, belə. Azərbaycanda da yenə qış turizmi çox şey deyil, yoğun deyil. Bir də hani xarici vatandaşlara əsnafın baxış açısı biraz farklıdır. Hani xarici vatandaş bir yerə girəndə bir lokantaya, nə bileyim, Azərbaycanlı kimi baxmırlar. Hani ondan nasıl biraz daha fazla pul alırım gibisinden bir şey oluşuyor insanlarda. O yüzden biz hep korkuyoruz böyle dışarılara çıkmaya. Ama umumiyetle Azerbaycan güzel yani seviyoruz. Biz de biliyorum ki Azerbaycan'da her şey çok pahadır. Cemaatin imkanı yoktur. Bunun için cemaat Gürcistan'a Türkiye'ye gidiyorum. Tanışlarım gelir onların.